Bu oğlanın adı Zəkəriyyədir. Onun 10 yaşı var. O müsəlman araşdırmacılar kampına gedir. Bu kampda olimpiadalar keçirilir. Həmçinin burada qaçış yarışı, müxtəlif idman yarışları keçirilir. Atası da Zəkəriyyəyə dəstək olmaq üçün bu gün kampa gəlib. Ona məsləhətlər verir və belə deyir: Zəkəriyyə, əsas yarışı qazanmaq deyil, bunu unutma. Əsas olan şey bacardığının ən yaxşısını etməyə çalışmaqdır. Və buna ihsan deyilir. Səndə ihsan olmalıdır. Çünki Allah insana bacarıqlar və vasitələr verir. İnsan isə onların nə olduğunu bilmir, ancaq əslində o bacarıqlar mükəmməldirlər. Nə zaman ki, sən onları bacardığın qədər yaxşı etməyə çalışsan, bu Allaha olan şükrə çevirlər. Yəni, ihsan şükürlə əlaqəlidir. Allah sənə mümkün olduğu qədər mükəmməl işlədə biləcəyin vasitələr verib və bunları gözəl şəkildə etmək Allaha olan şükürdür. Oyunu qazana bilərsən, amma əlindən gələnin ən yaxşısını etməsən, uduzmuş sayılırsan. Həmçinin səndə olanın ən yaxşısını etdiyin halda belə uduzsan, əslində qazanmış olacaqsan. Çünki səndə ihsan var. Əslində sənin üçün qazanıb-qazanmamaq vacib deyil. Əsas olan şey özün olmaqdır. Sən özünün ən yaxşısı olmalısan. Beləliklə yarış başlayır. Hər kəs hazır olsun, başla. Elə səy göstərəcəksən ki, heç kim səndən bunu gözləməsin. Əsas fikrini edəcəklərinə verməlisən. Həmçinin başqalarının nə fikirləşdiklərinə də fikir verməməlisən. Səndə olan gücün, bacarığın ən yaxşısını ortaya qoymalısan. Beləcə əslində o işi edə bilməsən belə, qazanmış olarsan. Və özündə tapmadığın, əslində var olduğunu bilmədiyin şeylərin fərqinə varacaqsan. Bu çox önəmli bir nöqtədir. Biz əzmkər insanları alqışlayırıq, gözəl sözlər deyirik. Çünki insanlardakı əzmin, qabiliyyətin təqdirə layiq olduğunu başa düşürük. İndi isə bu kainata bir baxın. Bütün bu kainatın necə var olduğunu bir təfəkkür edin. Allah ol dedi və oldu. Bizdə şüur var, bizdə mükəmməl yaradılmış bədən var. Kainatın fiziki qanunları var, səma cisimləri var. Ulduzlar səmada həssas şəkildə tənzimləniblər. Bitkilər günəşi görüb böyüyürlər. Heyvanlara bir baxın, özlərindən ağır yük daşıyıb ayaq üstə dura bilirlər. Görün bu planetdə nələr baş verir. Quşlar var ki, gecə gündüz yatmadan uçurlar. Çünki onların beyinləri iki hissədən ibarətdir. Bir isə yatarkən digər oyaq qalır və uçmağa davam edirlər. Bunlar təbiətdə baş verən möhtəşəm şeylərdir. Amma yenə də bəzilərimiz hələ də Allahı alqışlamırıq. Biz Allahı tərifləmirik, tərənnüm etmirik, Allahu Əkbər demirik. İnsanlarla söhbət etdikcə anlayırsınız ki, səhv yönləndirilmiş şəkildə ibadət edirlər. Allah Təalanın ucalığını təfəkkür edin. Bizim ucaltdığımız, təriflədiyimiz insanlar tam deyil, onların hər birində əksikliklər var. Yəni, hansısa bir dərəcədə limitləri var. Qüsurları və nöqsanları mütləq var. Amma Allah əsla qüsurlu deyil. O mükəmməldir, onun heç bir qüsuru və yaxud çatışmazlığı da yoxdur. Amma bəzilərimiz onu tərifləməyi çox çətin görürük. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.